Bir daha axşamınız xeyir, əziz dostlar. Cəmiyyətdə gündə müxtəlif hadisələr baş verir. Və bütün bu hadisələr də əslində millətimiz üçün, xalqımız üçün belə bir dənə son zamanlar bir dənə müsbət məlumat olmuyordu. Ya Gəncə hadisələri, ya bu Gəncə hadisələrindən sonra həbslər dalğası və gündə yəni mənfi məlumatlar gəlməkdədir. Yəni iqtisadiyyatla mı bağlı, yanğınlarla mı bağlı, intiharlarla mı bağlı? Yəni Azərbaycan cəmiyyəti son zamanlar bir dənə müsbət xəbər eşitmir. Yalnız mənfi xəbərlər, yalnız məyus edici məsələlər. Və bu sırada eyni zamanda əlbəttə ki, bu nəqliyyat qiymətlərinin 50% artırması olmuşdu. Bir çox Azərbaycan iqtisadçıları, mütəxəssisləri, müxalifət nümayəndələri bununla bağlı öz fikirlərini söyləmişdi. Mən də bir Belçikada yaşayan bir Azərbaycanlı kimi, bir diplomat kimi, bir siyasətçi kimi buna öz mövqeyimi bildirmək istərdim. Bilirsiniz ki, mən uzun müddət səfir işləmişdim və əlbəttə ki, o vaxtları heç nəqliyyatla çox istifadə etmirdim. Yəni, xidməti maşınım var idi, sürücüm var idi və əslində bu 2015-ci ildə bu mənimlə bağlı qalmaqal başlayandan sonra mən əlbəttə ki, artıq Belçikada siyasi sığınacaq alandan sonra yəni adi Belçika vətəndaşı kimi, düzdür, vətəndaş deyiləm, amma bir siyasi sığınacaq alan bir şəxs kimi mənə yəni Belçika kartı verdilər və eyni zamanda deməli, bax bu mən göstərmişdim artıq bu nəqliyyat kartı da təqdim etdilər. Yəni Belçika sosial xidmət hər bir yaşadığın ərazidə deməli xüsusi sosial şöbə var və bu sosial şöbələr vətəndaşların, onların vəziyyətinə uyğun olaraq hökumət yardımlar göstərir. Və mən əlbəttə ki, bunlar ilkin yalnız müraciət edəndən sonra gəlirlər, sənlə tanış olurlar, evə gəlirlər, sənin şəraitinlə tanış olurlar və əlbəttə ki, yəni keçmiş uzun müddət səfir işlədiyi insan kim? Bunlar gördülər ki, yəni kifayət qədər yaxşı şəraitim var, evim, eşiyim, öz şəxsi avtomobilim var və mənə dedilər ki, siz nə istəyirsiniz? Və mən ne valla, mənə təxminən bir illik belə bir yardım olsa pis olmaz idi. Yəni, mən bu ev kirayəsini, tutaq ki, heç olmasa ev kirayəsini verə bilərəm və bunlar buna razılıq verdilər və ilk yəni təqdim etdirilən sənədlərdən biri də əslində sənədlərdən deyil, bu daha çox bir nəqliyyat kartıdır. Belçikada deməli ailə üçün aylıq gəlir 1300-1400 avrodan aşağı olan gəliri ailələr üçün hökumət bax belə pulsuz nəqliyyat kartları verir. Yəni bu nəqliyyat kartı bütün növ nəqliyyatlara şamildir. Deməli, avtobus, trolleybus və metroya. Və bu, bildiyiniz kimi, Belçikada metronun bəlkə 200-300 dənə stansiyası var. Çox böyük yəni, nəqliyyat sistemi var və deməli, vətəndaşlara, az imkanlı vətəndaşlara bax, belə bir kartlar verir. Düzdür, yəni ki, qiymətlər bütün dövlətlərdə qalxır da, düşür də, o cümlədən nəqliyyata da. Belçikanın özündə də tutaq ki, müxtəlif yəni, enerjinin qiymətləri qalxanda, ya nəsə olanda, görürsünüz ki, kiçik bir məbləqdə qiymətlər də qalxır. Amma ən əsas odur ki, dövlət, dövlət nə üçün ümumiyyətlə, dövlətin funksiyası nədir? Az imkanlı vətəndaşlarını qorumaqdır. Və bu baxımından Belçika hökuməti bax belə qiymət artırı olanda, böhranlar olanda, müxtəlif məsələlər olanda ilk növbədə dövlətin funksiyası
öz az gəlirli vətəndaşlarını qorumaqdır. Və mən sizə mən bax həddən artıq bax bu 2 il müddətində ki, mən Belçikada deməli sosial xidmətlərlə tanış olandan sonra Belçikada ümumiyyətlə bunların sisteminin tanış olmağımda çox məmnun oldum ki, mən başa düşdüm ki, yəni necə dövlətin sosial xidmətləri işləməlidir. Belçika və əksər Avropa ölkələrində necədir? Varlı insan kasıbın yerinə verir, ödüyür xərcləri. Tutaq ki, bax, bu kartı ki, mənə verirlər, digər, tutaq ki, Belçikanın daha çox maaşı alan adam, o nəqliyyat üçünmü, sığorta üçünmü, dövlətə vergilərimi daha çox verir. Və bu, insanlarda ədalət hissini yaradır. Bir dəfə mənim bir Belçika dostum var və mən ondan bir sual verdim ki, bəs nəyə görə, biz, deməli, burada da bütün ölkələrdəki olduğu kimi, burada da deməli, yollarda, svetoforlarda pul dilənirlər. Bu, daha çox Rumıniyadan, Balqaristandan gələn çıqanlar olur da. Və mən dedim ki, bəs bizdə daha çox insanlar, tutaq ki, kasıblara küçədə pul verirlər. Bəs sən niyə, siz niyə vermirsiniz? Az çox nadir hallarda. Deyir ki, biz nəyə görə verək? Birincisi, bu insanı biz bu yolda, bu yola deməli, davamlı olaraq bax, bu dilənçiliklə məşğul olmağa elə bil yol açırıq. İkinci tərəfdən, hər bir Belçika vətəndaşı, işləyən vətəndaş ayda təxminən 200 avro, yəni onun maaşından asılı olaraq sosial, deməli, belə kassa var. Bu sosial kassaya pul ödəyirlər. Tutaq ki, az imkanlı adam sığorta pulunu, tutaq ki, ildə 100 avro verirsə, yüksək gəlirli insan eyni xidmətlərə, yəni eyni həkimlərə, eyni klinikalara 2000-3000 pul ödəyir. Və bu, əslində, insanlarda bu sosial ədalət hissini yaradır. Azərbaycanda nəyə görə tutaq ki, az imkanlı insan da eyni pul verir və çox imkanlı insan da eyni pul verir. Nəyə görə tutaq ki, Milli Məclisin deputatı ya da nazir, ya da ki, böyük komitə sədrləri işıq pulunu, su pulunu eyni məbləqdə verməlidir. Ya bunun hansısa fərqli bir sistem olmalıdır ki, az təminatlı ailələr üçün də həm vergilər az olsun, həm su pulu az olsun, işıq pulu az olsun. Və dövlətin əsas vəzifələrindən biri də elə budur. Elə budur ki, öz vətəndaşlarının yəni belə məsələlərini, belə problemlərini həll etməkdir. Ona görə də insanlar razıdır. İnsanlar nəyə görə razıdır? Ona görə ki, hər bir vətəndaş bilir ki, o iş itirdisə, hansı sosial problemi varsa, öz yaşadığı ərazidə, sosial büroya gəlir, öz məsələsini izah edir, onu qulaqasırlar və vəziyyətə uyğun olaraq hökumət hansısa ölçü götürür və hansısa ya yardım göstərir, ya digər cür, deməli, imkanlar yaradır. Mən bir şeydə, deməli, diqqətinizə çatdırım. Mən təxminən, deməli, ələm, səhvi yox, diplomat işləyən vaxtı bir dəfə məktəbdə, deməli, uşaqları yay vaxtı İspaniya apardılar. Biz sözün düzü uşağımızı göndərmək istəmirdik. Həm təhlükəsizlik baxımından, həm də bizim ümumiyyətlə də belə bir ailədə də belə şey yoxdur ki, uşağı uzağa göndərmək və biz fikirləşdik ki, necə məktəbə izah edək ki, biz uşağı göndərmək istəmirik yay tətilinə. Mənə dedilər ki, biz gəldik ki, biz belə uşaq, biz ayrı planlarımız var. Dedilər, yox, bu bütün, yəni sinif gedirsə, hamı getməlidir. Hə, deyirik, valla, biz istəmirik. Dedilər, yox, hamı getməlidir. İndi biz fikirləşdik ki, necə eləyək ki, uşaq getməsin də. Mən bir dənə məktub yazdıq məktəbə ki, bilirsiniz, bizim maliyyə imkanlarımız uşağı
yay tətilinə İspaniyaya göndərməyə, məktəblə göndərməyə bizim pulumuz yoxdur. Və o da cüzi bir məbləğ idi. Bilmirəm, 100-200 avro yaxın deməli pul lazım idi. İspaniyaya deyəsən 10 günlük göndərdilər. Biz yazdıq ki, bizim imkanımız yoxdur. İndi uşağı göndərə bilmirik. Bir də gördük ki, 3 gündən sonra məktəbin direktorunun adından məktub gəlib ki, çox sağ olun deməli məktubunuza görə sizin məktubunuz baxıldı və məktəbin deməli şurası qərar verdi ki, sizin uşağınızın yol pulunu məktəb ödəyəcəkdir. Yəni budur sistem. Bilirsiniz, burada və bu normaldır. Yəni bu əslində yəni uşaq hansısa uşaq kollektivdən qıraqda qalmasın. O özünü bir problemli hiss etməsinə görə dövlət müdaxilə edir. Ona görə də burada varlı ya yoxsul bu eyni çalışır, deməli dövlət çalışır ki, ayrı seçkilik olmasın. Çox deməli zəngin ailə ilə kasıb ailə arasında deməli fərq az olsun və bu əslində cəmiyyətə də öz təsirini göstərir. Cəmiyyətdə də tutaq ki, bu Belçika cəmiyyətində bax mən tutaq ki, idman klubuna gedirəm. İdman klubuna mən getdiyim idman klubuna hələ mən səfir olanda da o eyni idman klubuna gedirdim. Yəni mən getdiyim idman klubuna adi tutaq ki, bir ofisiant da gedə bilər. Adi tutaq ki, müəllim də gedə bilər və tutaq ki, deməli hakim də gedə bilər, nazir də gedə bilər. Ona görə ki, bu cəmiyyətdə şey də yoxdur ki, kimsə özünü göstərsin, varlığını göstərsin, öz bahalı maşınını göstərsin. İnsanlar çalışır, digərlərinə hörmətlə yanaşsın. Varlı çalışır ki, və bu əslində hökumət bu məsuliyyəti öz üzərinə götürür. Hökumət məcbur edir çox gəlirli vətəndaş daha deməli büdcəyə vergi sığorta baxımından daha çox pul verir dövlətə keçirir ki və bilir ki bu pullar yoxsul ailələrə gedəcək. O ailələr ki onların imkanları daha azdır. Ona görə yəni bu hökumət hər dəfə qiymət artırılanda ya nəqliyyat üçünmü, ya ərzaq mallarına mı, ya digər məsələ ilk növbədə Azərbaycanda əziyyət çəkən yoxsul ailələr olur. O ailələr ki, real olaraq ya işsizdirlər, ya problemləri var, ya əlildirlər. Və bu ağla gəlməzdir. Eyni zamanda tutaq ki, Belçikada müxtəlif sistemlər var. Yəni ailə kartları, yaşlı insanlar üçün, uşaqlar üçün. Bizdə deməli hər avtobusa minmək üçün sən yenidən şeyi keçirməlisin. Eyni zamanda günlük kartlar var, həftəlik kartlar var. Bizdə bir dənə kart eləyiblər və düşünürlər ki, hə, tutaq ki, bunun qiyməti Avropada əlbəttə daha bahalıdır. Tutaq ki, nəqliyyat xərci bir saat ərzində normalda, yəni sənin güzəştlərin yoxdursa, təxminən 1.52 avro verirsən. 1.52 avro verirsən. Tutaq ki, 10 dəfə 10 dənəlik kart götürürsən, 10 dəfə deməli gediş yükləyirsən, 1 saat hər gediş 1 saata mövcudsan. Bu 1 saatda 3 dənə nəqliyyat dəyişə bilərsən, 5 dənə nəqliyyat dəyişə bilmir. Yəni 1 saat ərzində sən istifadə edə bilərsən. Və bu normaldır. Və böyük qismində bir çox insanlar burada gələn qaçqınlarmı, sosial yardım alan ailələrə bax hökumət bax belə bir illik müddətinə belə kartlar verir. Və bir ildən sonra sən gələ müraciət edirsən və bunlar görəndə ki, tutaq ki, sənin sosial vəziyyətin dəyişməyibsə, bu yardım davam etdirilir. Bu yardım davam etdirilir. Və normal cəmiyyətdə belə olmalıdır. Bəs hökumət, dövlət nə üçündür? Belə məsələləri həll etmək üçündür. Yəni, insanların müdafiə etmək üçün, sosial baxımından daha imkansız ailələrə qorumaq üçündür. Bahalı Mercedeslərdə getmək deyil,
100 milyardlıq hesablar açmaqla deyil, hökumət öz vətəndaşlarının qayğısında olmalıdır. Ədalətli olmalıdır və yalnız ədalətli və öz vətəndaşlarına qayğı göstərən dövlətin hörməti ola bilər. Ölkə daxilində də, dünyada da ola bilər. İndi digər məsələlərə. Valla, mən bununla bağlı bir neçə dənə status yazmışam. Bu, deməli, Ermənistanda bilirsiniz ki, yeni hökumət formalaşıbdır və demokratik yolla, deməli, seçilmiş Paşinyan hakimiyyətə gəldi. Yəni, insanlar Sarkisyan hakimiyyətinə qarşı qalxdılar və etirazlarını bildirib, deməli, bildirib məxməri inqilab, yəni bunu müxtəlif cür izah etmək olar. Məxməri inqilab nəticəsində Paşinyan hakimiyyətə gəldi və qısa bir müddətdə ağla gəlməz islahatlar başladı etmək. Gömrük sahəsində, deməli, yoxsul ailələrə dəstək sahəsində, yoxsul ailələrin tutaq ki, işıq pulunu, qaz pulunu güzəşdi, bax necə mən dediyim kimi, güzəşdi formada əhaliyə vermək, gömrükdən deyəsən 10 dəqiqə, 15 dəqiqə ərzindən çox insanı saxladılarsa, o insanı işdən qovurlar. Yəni, bir sıra ağla gəlməz islahatlar. Və bundan kim narahatdır? İki dənə hökumət. Rusiya, bir də Azərbaycan. Bu yaxınlarda, deməli, Paşinyan bilirsiniz ki, Robert Koçaryanı həbs etdirdi. Robert Koçaryan Azərbaycan xalqının bəlkə bir nömrəli düşmandır. Qarabağ, dırnaq arası, Dağlı Qarabağ deməli, hakimiyyətin dırnaq arası. Onların dırnaq arası prezidenti olub. Birbaşa Azərbaycanlıların Qarabağdan qovmasında birbaşa iştirak edən şəxs. Birbaşa Azərbaycanlılarla buna aiddir bu sözlər ki, Azərbaycanlılarla ermənilər etnik baxımdan bir-birinlə yaşaya bilməz və bir sıra Azərbaycan xalqına qarşı alçaldıcı sözlər və birbaşa hərbi cinayətlərdə iştirak edən şəxsi həbs edib Paşinyan. Narazı olan, narahat olan iki dənə hakimiyyətdir. Rusiya bütün günü bundan yazır ki, Paşinyan nəyə görə bu keçmiş hakimiyyətdə olanları həbs edir. İndi Rusiya başa düşmək olar ki, bəlkə orada hansısa Koçaryanla mı, Sarkisyanla mı bağlantılar olub. Bəs Azərbaycan hakimiyyəti, hansı qazeti açırsan, bütün günü bununla bağlı yazılar gedir. Axı, məntiqsizdir. Biz sevinməliyik ki, hərbi cinayətkarlar, Azərbaycan xalqına qarşı cinayətlər törədən insanlar həbs olunur. Və mən sözün düzü bunu təqdirə layiq, mən hesab edirəm ki, bu Paşinyan həqiqətən bu nəsə eləmək istəyir. Biz gördük, bu adam tutaq ki, düzdür, bizim üçün bu cinayətkardır, amma öz xalqı üçün, yəni ermənilər üçün, bu hansı nazir bizdə ya tutaq ki, prezident mi öz uşağını cəbhə bölgəsinə göndərsin? Həm prezident, həm baş nazir, həm müdafiə naziri öz uşaqlarını, evlatlarını hərbi bölgəyə göndərə bilər. Düzdür, düşmandır, bizlə müharibədə olan bir ölkədir. Ancaq bu cəsarətli bir addımdır. Və bu deyir ki, mən bununla göstərirəm ki, mən sülh istəyirəm. Mən oğlumu ön cəbhəyə göndərməklə, əlbəttə ki, heç bir valideyn istəməz ki, oğlu həlak olsun ya öldürülsün. Və bunu fəlsəfəcə izah edir ki, mən bununla beynəlxalq ictimaiyyətə müraciət edirəm ki, bax, mən oğlumu ön cəbhəyə göndərməklə göstərirəm ki, mən sülh istəyirəm. Və bu çox ciddi bir siqnaldır. Və bununla da Azərbaycan hakimiyyəti çox narahatdır. Yəni, narahatsınız bizim nazirlərmi, deputatlarmı. Siz də bunu öz cəsarətinizi göstərir. Siz də uşaqlarınızı göndəririz cəbhə bölgəsinə. Qoy, onlar da öz, deməli, vətəndaş borclarını yerinə yetirsinlər, nəsə eləsinlər. Digər, yəni,
həftə ərzində digər məsələlərlə də bağlı, mən bircə dəqiqə baxım hansı suallar gəlir, ona görə ki, belə izləyə bilmirəm. Amma bircə dəqiqə çalışacağam sizin bura göndərdiyiniz sualları bircə dəqiqə cavablandırım. Kompüterdə, bax, indi baxa bilərik bircə dəqiqə. Vətənimizdə Əkbər Məmişli yazır, vətənimizdə yardım pensiya məhv edilibdir. Seymur Günəş, Arif bəy, sizcə azadlığın fərqli keyfiyyətləri varmı? İndiki iqtidarın azadlıq deyib söylədiyi şüarlara bizim anladığımız adalı fərqi hansı tədbir təbəqədə daha uyğun və sərfəlidir? Burada bir çox elə-belə salamlar var. Ya, bir şey demək, üzr istəyirəm. Bir şey dəqiqə. 64 dənə komentari var. Deməli, mən özüm bunu izləyirəm və üzr istəyirəm ki, bütün bu suallarınızı görə bilmirəm. Mən bir şey dəqiqə. Yəni, azadlıq, bilirsiniz, azadlıq. Yəni, insan, bax, elə buna, yəni, mən bu verilişdə daha çox bu sosial tərəfə diqqət yetirmək istəyirəm. Yalnız azad cəmiyyətdə inkişaf ola bilər. Nəyə görə tox ki, Belçikanın, bilirsiniz ki, nə nefti var, nə qazı var, nə digər ciddi təbii sərvətləri yoxdur. Azərbaycandan iki dəfədən balaca bir dövlətdir. Ya, amma ki, çox ciddi iqtisadiyyatı var, kənd təsərrüfatı var. Və mən çox düşünmüşəm, bax, bunlar nəyin səbəblərinə belə gözəl, zəngin bir dövlət yaradıblar. Nəyin səbəbinə? Öz vətəndaşlarının verdiyi, deməli, vergilər nəticəsində. Varlı vətəndaş, yalnız varlı vətəndaş ölkəsini varlandıra bilər. Belçikanın varlığını onun vətəndaşları gətirir. Burada çalışan həkimdimi, deməli, kənd təsərrüfatı sahəsində işləyən kəndçidimi, hansısa məhsədə işləyən fəhlədimi, bunlar bu dövləti yaşadır, bu dövləti inkişaf etdirir. Ona görə də Belçika dövləti öz vətəndaşlarına, öz iş adamlarına şəraitlər yaradır ki, bunlar daha çox pul qazana bilsinlər və dövləti zənginləşdirsinlər. Bizdə isə vətəndaşları əksinə, onları incidirlər, onlara deməli, işlə məşğul olmağa imkan vermirlər, gömrükdə əziyyət verirlər, deməli, vergi xidmətləri insanların xidmətlərindən yapışır, digər xidmətlər, torpaqlar əlindən alınır, evlər alınır. Yəni, belə şəraitdə əlbəttə ki, normal nə iqtisadiyyat ola bilər, nə inkişaf ola bilər. Ona görə ki, dövləti varlı eləyən onun vətəndaşlarıdır. Vətəndaş kasıb olan dövlət varlı ola bilməz. Onun elitası, bax, insanları ölkəni istismar edənlər varlı yaşaya bilər. Ancaq dövlət heç vaxt güclü ola bilməz. Dövlət onun vətəndaşları zəngin ola bilməz. Ona görə də bu azad ölkələrdə biz görürük də Avropada söz azadlığı var, insan azadlığı var və insanlar da görürsünüz ki, cəmiyyət də inkişaf edir. Siz tanıyırsınız mı? Tutaq ki, bağlı dövlətlər, bağlı cəmiyyətlər inkişaf eləsin. Yoxdur belə dövlətlər. Ona görə ki, insan yalnız azad olaraq bu azad öz işinlə də məşğul ola bilər, ailəsində dolandıra bilər və dövlətdən öz haqlarını tələb edə bilər. Tutaq ki, sabahları Belçikada hansısa xidmətə qiymətlər qalxsa ya nəsə olsa, vətəndaşlar soruşacaqlar. Bu nə üçündür?
bunu sən qaldırmışsansa bu qiymətlər, bunun nəticəsində mənim sosial təminatım nə qədər yüksələcəkdir, mənim nəqliyyatım nə qədər olacaqdır, mənim maaşım nə qədər olacaqdır. Bu belədir, bu normal cəmiyyətlərdə belə olmalıdır. Bizə cəmaata benzini qaldırırlar, 5-6 gün Facebookda, sosial şəbəkələrdə insanlar öz narahatçılığını izah edirlər. Bununla da hər şey bitir. Nəqliyyat qiymətləri qalxır, 4-5 gün insanlar narazılığını bildirirlər, bununla da bitir. Amma insanlar, normal cəmiyyətdə insanlar davamlı olaraq öz haqqını tələb etməlidir. Bu olmayan halda heç vaxt Azərbaycan normal ölkə olmayacaqdır. Bina tikə bilərlər, bilmirəm, aeroport yolundan turistlər üçün gözəl yol döşəyə bilərlər. Ancaq bu onu bu demək deyil ki, bu ölkəmiz varlı dövlətlidir. Ona görə kasıb vətəndaşları olan ölkə heç vaxt varlı ola bilməz. Kasıb vətəndaşları olan dövlət heç vaxt uğurlu ola bilməz. Və bugünləri Azərbaycan əhalisi rəzalətdə yaşayır. Acınacaqlı vəziyyətdə yaşayır. Maaşlar çox aşağı səviyyədədir. Şəhid ailələrinə, baxız görür, dilənçi sosial təminat alırlar. Bu şəhidlər ki, bunların ailələri, tutaq ki, Allah rəhmət eləsin, bizim şəhidlər, elə aprel döyüşlərində, ondan qabaq rəhmətə gedən şəhidlər. Onların yazıqların ailələri nə gündədir? Və sabahları hansısa bu biz öz şəhidlərimizə qayğı göstərməyəni, kim bunu eləyəcəkdir? Nəyə görə hakimiyyət bu xalqın sözünü qulağa asmaq istəmir? Nəyə görə bu hakimiyyət bu xalqın düşüncəsinə, onun iradəsinə, onun qayğısına diqqət yetirmir? Biz cahil deyilik. Yəni, konsert keçirirlər. Çox yaxşı, keçirilsin. Mən istəyərdim ki, gündə Azərbaycanda toy bayram olsun. Bu normaldır. İstəyirəm, Azərbaycan mədəniyyəti tanınılsın. Azərbaycan musiqisi də, insanlar Azərbaycana gəlsin, bizim ölkəmizi görsünlər, bizi Azərbaycana pul gətirsinlər, imkan yaratsınlar. Ancaq bu Zara'nın konserti ilə bağlı, bu qədər biabırçılıq olmaz axı. Nə əsrli olur olsun, lap tutaq ki, bu Yezdi Kürd olmasın, lap erməni olsun. Amma bu Zara birbaşa, birincisi, erməni soyqırım, dırnaq arası erməni soyqırımla bağlı konsert veribdir. Deməli, və o yığılan pullar Ermənistana, Ermənistan dövlətinə gedirdi. Deyəsən, elə müdafiə nazirliyinə. Onun şəkilləri var sosial şəbəkələrdə, o səngərlərdə erməni əskərləri ilə hərbi bölgədə. Bu adam o mahnısı, mənim Ermənistan mahnısı, onu ifadə edən bir adamı Bakıya gətirmək, xalqın düşüncəsinə, xalqın, millətin üzünə tüpürüb demək ki, mən sizin düşüncələrinizə, sizin duyğularınızı tüpürürəm. Bu axı biabırçılıqdır. Bunu hansı ağılla etmək olardı? Və Azərbaycan xalqı, bir çox, doğrudan biz həddindən artıq dözümlü bir xalqıq və bağışlayan bir xalqıq. Mən sizə əmin edirəm ki, nə gürcülər bunu qəbul edərdi, nə ermənilər qəbul edərdi, nə rus qəbul edərdi, nə bilmirəm, nə tatar, nə manqol, nə heç kəs. Gətirdilər də, ona baxmayaraq ki, hakimiyyət çox gözəl bilirdi ki, cəmiyyətimizin buna münasibətini. Bilmirdilər, bilirdilər. Ona görə sosial şəbəkələr partlayırdı. Gətirdilər, ona baxmayaraq gətirdilər. Göstərdilər ki, mən bu xalqın duyğusunu, bu xalqın düşüncəsinlə hesablaşmıram. Budur bir abırçılıq. Yoxsa əlbəttə ki, konsert də olsun, biz cahil deyilik, biz istəyirik ki, Azərbaycan mədəniyyəti tanınsın. Azərbaycan nəinki konsertlər burada, digər ölkələrdə Azərbaycan musiqiçiləri öz sənətlərini göstərsinlər, ifadəsini göstərsinlər. Mən buna müsbət baxıram. Ancaq və lap hansı millət olur olsun, gəlir Azərbaycana
öz mədəni deməli ifadə etmək üçün, mahnı ifadə etmək üçünmü, rəqs etmək üçünmü xoş gəlir gəlsin. La Ermənistandan olsun. Amma birbaşa bu zar adı nədir? Bu birbaşa soyqırım aksiyasına, dırnaq arası erməni soyqırım aksiyasına pul yığmaq deməli konserti keçirmişdi. Ermənilərin Dağlı Qarabağda pozisiyalarına gedib orada konsert vermişdi. Mənim Ermənistan mahnısını siz hamınız yəqin dinləmişsiniz. Yəni bu adamı Azərbaycana gətirib bizim şəhidlərin, bizim torpaq Qarabağ üzərində öz canlarını, vətənə canlarını vermiş şəhidlərin xatirəsinə bu ən böyük təhqirdir. Bu Azərbaycan xalqına hörmətsizlikdir. Mən istəmirəm ki, Azərbaycan xalqı bax belə momentləri unutsun. Bu günləri bir məsələ olur, unudulur, sabahları ayrı məsələ çıxır. Və Azərbaycan xalqı hakimiyyətə deməsə ki, tamam, bəsdir bizi bizim düşüncələrimizlə, bizim namusunuzla, qeyrətimizlə belə rəftar etdiniz. Olmaz axı belə. Düz Hüseyin Zalaya konsert vermək əvvəzində gedib Qarabağda Azərbaycanlılar konsert versinlər də. Təşəkkürlər. Ermən bizə belə zülm etməyib. Amma Azərbaycanda olan polislər bizə edir. Yəni, real olaraq ümumiyyətlə, mənə elə gəlir ki, biz tarixin səhifələrini açdıqca bir çox şeylər ortalığa çıxacaqdır. Və bircə dəqiqə, mən çox üzr istəyirəm. Bu deməli, bütün izləyə bilmirəm. Mən onda burada ekranda baxalım. Azərbaycanlı deyirlər, xalqın düşməndir və bunu hər kəs də bilir. Amma təəssüf ki, böyük susqunluq var nədənsə. Yəni ki, bu mən istəmərəm ki, tutaq ki, vətəndaşlar çıxıb öz narazılıqlarını, yəni hansısa qeyri-demokratik yolla ifadə etsinlər. Amma bu hakimiyyət bilməlidir ki, bu mən hər dəfə Azərbaycan hər bir cəmiyyəti bir qazanla müqayisə edirəm. Qaynayan qazanla. Bu qazanda, qazan qaynayan qazanın altına əlavə odun deməli qoymaqla, qazanın qapağını bağlamaqla axırda bu partlayışa gətirəcəkdir. Heç bir siyasətçi, məsuliyyətli siyasətçi bunu istəməz. Bunu mən də istəməzəm. Ancaq buna Azərbaycan hakimiyyəti bu yolu aparır. Faciəvi yoldur. Bu təhlükəli yoldur. O cümlədən hakimiyyət üçündə. Amma bu çox gözəl sualdır. Emin gedib Ermənistanda oxuya bilərmi Arif müəllim? Əlbəttə geçsin, qoyub Emindir. Azərbaycan dilində oxuya bilmir. Ümumiyyətlə Azərbaycan dilində danışmır. Geçsin də Ermənistanda Jara konsertini Ermənistanda keçirir, Qarabağda keçirsin də. Hər şey bacarır. Yəni o boyda Trumpa rüşvət verəməyə bacardıza, geçsin konserti doğrudan da danışsın Rusiya ilə, Ermənistanla danışsın, böyük bir konsert Qarabağda versin. Azərbaycanın xanəndələri ora aparsın. Mən görürəm, dostlar, eyni bunların milləti məlum deyil, ona görə də Gülər Cabbarlı yazır. Ona görə də xalqın haqqını yeyib xalqı tapdayırlar. Zalanın ayağının altına qırmızı xalı döşədilər. Əlbəttə ki, yəni millət öz-özünə hörmət eləməsə. Ən çox gülürdülər bax bu Zalan konserti ilə bağlı ermənilərin sosial şəbəkələri izləsəniz,
gülürdülər. Deyir, bu, baxız, xalq istəmədi, Azərbaycan hakimiyyəti İlham Əliyev gətirdi. Azərbaycan qalxdı, oppandı, düşündü, insanlar narazılığını bildirdi. Nə oldu? Hakimiyyət xalqa öz hörmətsizliyini, öz bu xalqa nifrətini göstərərək bunu etdi. Və bunu, buna haqq qazandırmaq istəyən adamlar, onlar əslində düşmandılar. O insanlar sorğulanmalıdırlar. Bu insanlar kimlərə işləyirlər? Bu insanların məqsədi nədir? Bu insanlar nəyə görə bu xalqa bu qədər nifrət edirlər? Bu xalqa, xalqa nifrət eləmək olmaz. Sən öz xalqına hörmətlə yanaşmalısın. Ən betər diktatorlarda heç olmasa xalqına duyğu göstərməyə heç olmasa imitasiyası nedir? Bizim hakimiyyət bunu da etmir. Baxız, görürüz. Laf elə Orta Asiyanın özündə onlarda da diktatoradır. Amma ki, arada bir xalq qarşısına çıxırlar. Hansısa sosial sahələrdə güzəştlər edirlər. Pensiyalar qalxır. Yadımlar Qazaxıstanda insanların bu onlarda devalvasiya nəticəsində vətəndaşların itirdiyi pulların bir qismi hökumət ödəmişdi. Amma Azərbaycanda elə bil bu xalqa düşman kimi baxırlar. Bu xalq sizə nəyiniyibdir? Bu xalqın niyə bu qədər nifrət edirsiniz? Bir dəfəlik deyiz ki, açıq, rəsmi olaraq deyiz, biz bu xalqdan nifrət edirik. Bu xalqa biz zəhləmimiz gedir. Deyiz də, biz də bilək deyiz öz işimizi. Xalq bilsin də, öz də harada var, burada yazılırlar. Nardalanda jara konserti. Nardalan, valla, mən SSR vaxtlarında Nardalanın öz xüsusi apavası var idi. Nardalan kəndində yaşayan axsaqqallar, orada adət, ənənə. Deyirlər ki, 50-ci illərdə Nardalanda bir dənə ailə boşanmayıbdır. Bilmirəm, düzdür, düzgün deyil. Yəni, orada çox ciddi ailə, deməli, dəyərləri, dini dəyərlərdə, o da vacibdir. Yəni, böyük, kiçik, Nardalana digər kəndlərdən girəndə insanlar özünü yığışdırırdılar, biraz düyməsini bağlayırdılar, qadınlar biraz uzun paltar geyinirdilər. Ki, yəni, bu Nardalandır, bu xüsusi kənddir. Amma Nardalanda jara konserti keçirmək, bu, artıq, yəni, ağla gəlməz bir hörmətsizlikdir. Həm Nardalanlara qarşı və həm də bütün millətə qarşı. Bu qədər, dostlar. Mən görürəm, həddən artıq çox suallar da var, şərhlər də var. Çox minnətdarım bildirirəm. Əziyyət olmasa paylaşırız. Amma mən çalışacağım arada sizlərlə belə ünsiyyətlərə çıxmaq. Bəzi, yəni, blogerlərimi, bizim sosial televiziyalar müraciətlər edirlər ki, müsahibələr verir. Mən sözümüzü onu da çalışıram eləmək. Mən hesab eləmək, belə canlı yayımda açıq elə söhbət eləmək daha düzgündür. Və gələcəkdə də, yəni, hansı mövzu barədə daha çox söhbət eləmək istəyirsiniz, hansı fikirləri bilmək istəyirsinizsə, müraciət ediniz və mən bunu böyük məmnuniyyətlə edəcəyim. O ki, qaldı dəyişiklərə, inanınız ki, biz dəyişikləri bu ölkəyə gətirəcəyik. Nəyin bahasına olur olsun, biz Azərbaycanda vətəndaşlara hörməti də yenidən qaytaracaq və gururu da, millətimizin gururunu da, millətimizin dəyərlərini də bu xalqa biz mütləq və mütləq qaytaracaq. Çox sağ olun diqqətinizə görə, bir daha da xahiş edirəm, paylaşırız ki, digər dostlar da, yoldaşlar da bu videonu izləyə bilsinlər. Minnətdarım, çox sağ olun dostlar. Sağ olun.